siz xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördüyü dəyərli izləyicilər. Yeni təqvim ilindən bizi 2 həftə ayırır. Təəssüf ki, 2021-ci il Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması iki xalqın barışığı yönündə dönüş ilini yadda qala bilmədi. İlin sonunda bir neçə mühüm görüş reallaşsa da, dəmir yolunun açılması barədə iki tərəfli anlaşma əldə olunsa da, bütövlükdə Bakı və İrəvan arasında sülh müqaviləsinə doğru praktik addımlar atılmadı. Bu da müstəsna olaraq Ermənistanın vaxtı süyni şəkildə uzatmaq, öz üzərinə götürdüyü yazılı öhdəliklərdən yayınmaq cəhdləri ilə bağlı oldu. Lakin il sonu Rəsmirvan birdən-birə bir neçə paytaxtdan, Vaşiqdan, Moskvadan, Ankaradan və hətta Brüssel'dən ciddi siqnallar aldı ki, bu da qarşıdakı təqvim ilində Nikol Paşinyan hökumətinin 2021-ci ildəki kimi artıq özünü məsuliyyətsiz apara bilməyəcəyinə dəlalet edir. Çünki artıq Ermənistanın ənənəvi dostları belə onun əsasız şikayətlərindən bezib Başqa sözləm Paşinyan hökuməti artıq ona ayrılan zaman limitinin bitdiyinin fərqində olmalı, Sochi və Brüsseldə verilənlər son təlimatları, Bakı və Ankaradan gələn axırıncı mesajları düzgün oxumaldı. Düzdür. Paşinyan Avropadan qayıtdıqdan sonra bəzi pozitiv açıqlamalar verib. O sırada Azərbaycanla Ermənistan arasında dəmir yolunun açılması yönündə nəhayət İrvanın öz üzərinə düşən işləri vaxtında görməyinin vacibliyini vurğulayıb. Lakin bunlar hələlik quru sözlərdir. Real işsə Zəngəzur dəhlizi və Türkiyə ilə sərhədlərin açılması ilə bağlı addımlar atılanda konstruktivlik göstəriləndə bilinəcək. Məlumdur ki, artıq qardaş ölkə sərhədlərin açılmasına hazır olduğunu bəyan edib. Təbii ki, rəsmi baxıla koordinasiyalı şəkildə. Həmçinin Türkiyənin Amerikadakı keçmiş səfəri Sərdar Kılıç Ermənistanla münasibətlərin qaydaya salınması üzrə xüsusi nümayəndə təyin edilib. İstanbul, İran, İstanbul chart reislərinin açılacağının anunsu verilib. Gözlənildiyi kimi Amerika hökuməti rəsmi Ankaranın bu qərarını dərhal alqışlayıb. Dövlət katibi Antony Blinken bununla bağlı xüsusi bəyanatla çıxış edib. Bu addım Yeni sərhədlərin açılması Türkiyə və Qərb arasında, xüsusən də Ankara və Vaşinqton arasında münasibətlərin yaxşılaşmasına kömək edə bilər. Çünki Amerika hökuməti Türkiyəni illərdir Ermənistanla münasibətləri normallaşdırmağa çağırır. Türkiyə hökumətinin Amerika və Avropa ittifaqı kimi güclü tərəfdaşların maliyyə və siyasi dəstəyinə ehtiyacı var. Onlar Türkiyənin həlldici döyüş teatrında Rusiyaya qarşı mübarizə üçün hərəkətlərini qiymətləndirəcək. Sonuncu statsa Amerikadakı tanınmış Stratford Beyn mərkəzinin təhlilindəndir. Qalır rəsmi İrəvan tərəfindən də qarşılıqlı addımların atılması, münasibətlərin normallaşması isə bloka da rejimində olan Ermənistana daha çox lazımdır. Bu xüsusdə bəzi digər gəlişmələr diqqət çəkir. Türkiyə və Ermənistan iki tərəfli münasibətlər qurmaq üçün ilk addımlarını gələn il, yanvarın 20-sinə qədər atacaq. Bu haqqda xəbər Türksəhər qəzətdə yazılıb. Belə çıxnaşırə görə Anqarada Ermənistanla münasibətlərin qurulması məsələləri ilə məşğul olacaq işçi qrupu 2020-ci il yanvarın 20-sinə qədər formalaşacaq. İki ölkə arasında sağlam münasibətlər qurmaq üçün tərəflər 2022-ci ilin may ayına qədər 3 mərhələli yol xəritəsi işləyib hazırlayacaq. İrvan yanvarın 20-sindən etibarən irəli getmək istəyir. Müşahidələrə görə Ankarada bu məsələyə müsbət yanaşır. İndi əgər hər şey yolunda getsə, ilk növbədə çartay rəisləri başlayacaq. Azərbaycan-Türkiyə-Naxçıvan dəhlizinin açılması da danışıqlar masasının əsas gündəmini təşkil edir. Ankara Budəaləzin təxminən may-iyun aylarında açılmasını istəyir. 3-cü mərhələsə iqtisadi münasibətlərdir. Bu məsələdə hadisələrin iyul ayından başlayaraq inkişaf edəcəyi gözlənilir. Ermənistanın özündə saddiyəsin yavaş-yavaş da olsa praqmatizmi üstün tutanların səsi gəlməyə başlayıb. Məsələn, İşıqlı Ermənistan partiyasının lideri Edmond Manukyan hesab eləyir ki, Ermənistan və Azərbaycan özləri həll mexanizmlərini taparaq istifadə etməlidirlər. Xarici oyunçular buna yalnız dəstək ola bilərlər. Ermənistan və Azərbaycan liderlərinin Brüssel görüşlərini şərh edən Manukyan bildirib ki, bu noyabrın 26-sında Sochi görüşünün məntiqi davamı olub. Beynəlxalq ictimaiyyət Cənubi Qafqazda sülhün bərqərar olmasından maraqlıdır. Sülh təşəbbüslərinə dəstək var, yalnız tərəflərin ümumi dil tapması lazımdır. Bu bizim vəzifəmizdir. Biz özümüz buna nail olmalıyıq. Erməni siyasətçi əmindir ki, heç bir kənar oyunçu belə ciddi məsuliyyəti öz zərinə götürməyəcək və tərəflərə hər hansı hazır rəzəblər təklif verməyəcək. Çünki növbəti eskalasiya baş verərsə, hamı məhz həmin moderatorları günahlandıracaq. Bəzi ekspertlərin fikrincə, əgər Ermənistanla Türkiyə sərhədləri açılarsa, bundan sonra çoxlu sayda erməni miqrant Türkiyəyə yaxın eləyəcək. Eyni zamanda Türkiyə də öz layihələri və məhsulları ilə Ermənistanın istehlak bazarına hakim olacaq. İqtisadiyyatçı aktiv nəsilə deyir ki, indiyə qədər Türkiyənin Ermənistan arasında Gürcüstan vasitəsilə ticarət əlaqələri mövcud olub. Bunu qeyri-rəsmi adlandıra bilmərik. Tutaq ki, Türkiyənin iş adamları öz məhsullarını özəl şirkət olaraq Ermənistan aparıb, orada satır. Bu iqtisadi cəhətdən normaldır. Ermənistanla Türkiyə arasında təxminən il ərzində 130-140 milyon dollar civarında ticarət dövriyyəsi mövcud olub. Ötən il pandemiyanın yanına qədər olaraq buracan bir qədər aşağı düşüb, lakin bu il dilçəliş var. Əlaqələrin genişlənməsindən Türkiyədən daha çox Ermənistan qazanır. Türkiyə Ermənistan'a investisiya qoymaqda da maraqlıdır. Bu da Ermənistan iqtisadiyyatının Rusiya asıllığından qurtulmasına gətirib çıxaracaq. Paşinyan hakimiyyəti də siyasi baxımdan elə bunu hədəfləyib. Vardı Telegram kanallarından biri Zəngəzur dəhlizi ilə bağlı maraqlı iddia irəli sürüb. Yeni müsavatın Kaliberaza istinadən verdiyi xəbərə görə, məlumatda deyilir ki, Azərbaycan və İran arasında Zəngəzur dəhlizinin o tayında, Aras sayı boyunca 4 körpünün dəmir yolu və avtomobil yolu ilə olmaqla tikintisinin mümkünlüyü barədə ilkin razılıq əldə olunub. Ermənistan Zəngəzur dəhlizinin giriş-çıxışında heç bir post olmadan öz ərazisindən maniyəsiz keçidə müqavimət göstərməkdə davam eləyərsə, o zaman bu layihə dəfn ediləcək. Və Laçın dəhlizində Azərbaycanın sərhəd keçid məntəqələri meydana yeləcək. Laçın yolu öz dəhliz mahiyyətini itirəcək. Bakısa İrəvanın iddia elədiyi eyni tranzit hüququnu İrana ödəməyə başlayacaq. Mənbə belə deyir. Xəbər əsasən rəsmi Tehran Bakı ilə bu razılaşmanı alqışlayıb. O da vurğulanır ki, artıq bu variant Erməni tərəfinin diqqətininə də çatdırılıb. Demək, İrvan 2022-ci il ilə bağlı son dəfə ciddi götürqo eləyib yeganə doğru olan qərarını verməli idi. Paşinyan hökumətinin vaxtı faktiki qalmayıb. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür eləyirəm. Bu cür videoların davamı üçün isə kanalımıza abunə olun və bildiriş düyməsini aktiv eləyin. Növbəti videomuzda görüşənədək. Xəbərləri 100% təbii, doğmaçay, Azərçay təqdim etdi.